Salam, hörmətli YouTube kanalının izləyiciləri. Baku Sporting ve İdmanda 104 FM YouTube kanalı çərçivəsində maraqlı həm söhbətlə bərabəriyik və vaxt itirmədən həmin şəxsi təqdim edəcəm. Amma bugün biz sosial şəbəkələr üzərində yayın ediriksə, çox yaxın günlərdə o şəxsin 70 ilini də proqramımızda eləyəcəyik. Çünki Azərbaycan futbolunda kifayət qədər tanış olan bir simadır və heç vaxt bu şəxslə görüşməmişdim, qarşı-qarşıya gəlməmişdi, söhbətlərimiz olmamışdı. Amma Baku Sporting Futbol Klubunda oldu, çox maraqlı həm söhbətdir. Danışdıran şəxs olsa, o şəxsdən çox şeyləri öyrənmək olar və Azərbaycan futboluna bağlı daha ətraflı məlumatları əldə etmiş olar. Söhbət veteran futbolçu, eyni zamanda Azərbaycanda qadın futbolunun yaradıcısı desəm, yəqin ki, mən yanılmış olmaram ki, elədir də. Söhbət futbolu tanıyan bilən adamdan çox yaxşı bildiyi şəxs Nadir Kərimovdur. Nadir mənə xoş gördünüz. Tamamdır. Necəsiniz? Yaxşıyam, sağ ol. Futbol barədə mən 1950-ci ildə anadan olmuşam, aprelin 4-ü. O vaxtda SSR-də aprelin 4-ü futbol başlayırdı. Futbol günləri idi. Sonra mən 11 yaşında Güləşə gelmişəm, 11 yaşında Azərbaycan çempion olmuşam kəndlər arasında. Məhəllələr arası futbol olarkən o vaxtlar elə olurdu küçələrdə. Məni götürdülər, apardılar futbola. Burada bir vergül qoyar çox üzrə. Niyə Güləşə futbola dəyişdiniz? Burada xoşuma gəldi. İnanın sanki dalınca gəlirdilər. Mən 12 yaşında da Yunus çempion, 11 yaşında Güləşin çempion olmuşam. Küçədən məni götürdülər küçə futboluna, Lokomotiv. Onda da Smolikov oynayırdı, Bançevski oynayırdı, Lokomotiv, mən onda balacaydı. Apardılar məni futbola ki, gəl oyna. Oynadım, həvəsləndim. Güləşə getmədim. Futbol bilgisi Güləşdən daha üstün oldu. Daha üstün oldu, 12 yaşında çempion oldum. Sonra 18 yaşında Azərbaycanın neftçi komandasına dəvət elədilər. Orada da oynamışam. O zaman ilk komandamız? İlk komanda Vışliqada. Bir şəkər kariyerimizdir, ilk komandamız. İlk komandamız Neftçi oldu. Neftçi oldu. Neftçidə neçə il var da apardınız? Neftçidə mən 3 oyundan sonra mənə əskərə apardım. Məni göndərdilər Azərbaycanın ordu idman kuluna. Mən gedmədim, getdim Rusiyada oynadım. Rusiyada da köz qabağındadır, əskər idi olaqa. Pebolun çempionu olmuşam. Mənə dəvət eləmişlər, şəkillərim də var burada. Birazdan onları kiçik olacaq. Onlardan mən getdim, əskəridə də oynadım. Əskəridə saxlamaq istədilər məni. Bu şübayənin uçiliş var idi, patıl yeyinti üzrə. General Mayor Legütev yaxardı, onun qram 30 adı vardı. Dedim, yox, mən çıxıb getməliyəm Bakıya. Gəldim Bakıya, oynadım. Araz Bakıda, 3 dəfə Araz Bakıda Azərbaycan çempiyonu oldum. Sonra bədən təbii industri yaranılandan bir dəfə çempiyon oldum. O da ki, biz olmuşuq, bir dəfə tarix qoyduk. SSR-də də getdik, bronz epizod olduq, birinci medalı aldıq. O vaxtki sastamızda. Sonra mən oynaya-oynaya, hələ 46 yaşında nazirimiz, idman nazirim mənə ən gözəl oyuna görə mənə kramat verir. O da məndə durur. Əvvəz Qarayev. Qarayev, o vaxtın ilman hazırlıq. Pançevskin turnirində. O yaşda hamı nazı asıl qalbıcaq. Ən gözəl oyuncu oldum da turnir. Ay, maşallah. Ondan sonra məni qadın futboluna dəvət edək. Ora keçid alacaq. Futbolcu kariyerinizi neçə yaşına bitirdiniz? Futbolcu kariyerim. İnşaatçıya çağırdılar, apardılar oynadım. Son klubunuz o zaman inşaatçılar olub. Yox, son klubum, oradan da gələndən sonra kondisioner zavodu mənə SSR çempionatına apardı. Fazıl Qarayevlə deyil, Ufay Qarayevlə. Necə getdi ora, çox gözəl oyunlar göstərirdik də. O zaman Nadir Kərimov neçə yaşda futbolçu kariyerasını bitirdi? Mən birinci 42 yaşında
qutaran kimi mən dəvət elədilər. Futbolu 42 də bıraxdı. Hə. Ay maşallah. Qutayla oynamısınız ha? Məni Azərbaycanın milli A komandasına dəvət elədilər. Mən komandada Əhməd Ələsgərovla bir yerdə işləmişəm. Asəlim Mirzabadov. Və böyük ağa mənim vardı o. 92-93 Azərbaycan A milli komandasında işləyəndən sonra onların heç nə yox idi. Formalarını da mən almışam. Nə tər almışam? Gedim mən tanışlıqla gətirirdim. İlk Azərbaycanın yığma forma komandası. İlk kuboklar. Hamısı mən səqaz verirdim. Hörmət edirdilər də. Bir 13 kimi oynayanda gəlib, katiblər gəlib baxırdı o vaxtda. Xüsusi bir rəhbət var idi. Hə, bir bir də orada işləyəndən sonra Əhməd Ələsgərov çıxan kimi mən də çıxdım. Ondan sonra mən qadın futbolunu dəvət elədilər. Qadın futbolunda da ondan qabaq yaratmışam. 86-da yaratmışam. 88-də de çempion olmuşdur. 88-də ilk azaddan çempion olmuşam. Tarixi şəkildir. Onu indi bizim su getirəcək. O 88-də çempion olan şəkildir, elə mi? Hə, 88-də. Amma o dəvət ediblər, oyun o şeyə, Azərbaycan Milli Komandası 92-də. Hər il çempion oldu. Bir komanda neçə il oldu? Qadınlarda yox, kişilərdə 92-93-cü il. Orada da şəkildə götürək. Daşa çanta bir subutdur bu şəkildə bizə. Daha sonra qarşı futbolu nasıl geldi qadın futbolu? O bir şeydi oldu. Qadın futbolu dağılmışdı da, sonra təzdən yığdım. İslam Əmirləri Dünya Olimpiyadasında ikinciyi götürdüm. Burada şəkilləri də var. Elə siz danışa-danışa mən istəyirəm ona rəsul götürsün. İslam futbolları ikinci yer tutdular. Abbas Əli müəllim bizi qəbul elədi. İran'da. İranın səfiri. Qəbul elədi bizi. Təbrik elədi, bizə podarka verdi. İslam ikinci yer tutmamıza görə. İranda keçirmişdi bu yarı, doğru mu? Hə, İranda keçirmişdi. Sonra... Qadın futbolu yaratmaq çətin deyil idi, Nadir müəllim. Yəni, kişi futbolu bir bacı kimə satsan gələ bilər, qadın futbol tamam başqadır? Mən xokeydə futbolçuları götürmüşdüm. Aha. Hansı ki, mən də oynayırdılar, gördüm ki, bunlar futbolda çox güclüdürlər. Oradan götürəndən sonra, bunlar ilk Azərbaycan çempion olmuşuq. Sonra iki nəfər SSR-nin yığma komandasına düşüb iki. 7 dənə qız düşüb, gənclərdən ibarət yığma komanda SSR-nin. Biri İzrail oynayır fıratlarım, burada şəkilləri var. Rusiyada oynayanlar var. Və burada. Bu qız İzrail'de... Götürək şəkilləri göründürür. Bu qız İzrail'de fıratardı. Bizimle. Bunlar bu Rusiyadadır. Bu SSR-in bu İzraildədir, bu Rusiyada oynayır. Bu Ester yığma komandasının Nana Daşdəmirova. Sonra bu Benyamin, Ester Benyaminova İzrailə getdi, orada oynayır. Bizdə oynayırdı, Azərbaycan milli komandasında. Bunlar, bu da Zıborlu millidə oynayır. Ester'in Kuznetsova, Natalya. Siz kariyerinizi bitirsəniz də futbolçu kariyerinizi, veteran futbolçu olaraq maçlar da keçirmişsiniz, onlar da götürdünüz və nəticələr də olur təbir əmrəmizə, doğru mu? Bu şəkillərdə hansınızda o da var idi, siz bayaq bizə söyləmişdiniz, veteran komandanın yarışında, yoxsa yox, mən səhv elədim. Bu şəkillərin içində isə bir şey var idi, yoxsa qəzətdə idi? Qəzətdədir. O nə nəticə idi, veteranlıqın yarışı idi? Rusiya ilə oynayır, Rusiyanın yığma komandası ilə, Azərbaycan yığma komandası. Sonra Gəncənin yığma komandası ilə Dinamo'nun yetkinini oynamışım, 3-3 oynamışım. Bəlkə bu şablon sual olacaq, amma şablonluqdan ziyadə onun dərinliklərinə varmaq istəyirəm ki, yəni bugün futbolçu Nadir Kərimov futbolun sirlərini fərqli göstəricilər olan sirlərdə qadın komandasına öyrədən Nadir Kərimov. Hansı daha mürəkkəbdir? Qızlar, onlar dözə bilmir artıq. Yükləməyə. Yükləməyə sevmirlər. Ancaq oynayırlar. Fizika hazırlıqlarında, məsələn, kişilərdə fizika hazırlığı vermək olur 100%, bunlar da vermək olur 50-60%. Onlar dözə bilmirlər, orqanizmə görə. Özdə, ilk mən futbolçu götürəndə, balaca uşaqları götürmüşəm, onlar indi də zıborunda oynayırlar, qadında. Mən onları birinci işləmişəm, sağ ayağına pas verə bilməyəni mən sol ayağa verməmişəm pas verməyə öyrək. Uşaqla düzgün işləsən, Azərbaycanda gözəl futbolçular yetişir.
Bu düz işlemiyle. Bu eğer man bura bilmirse, əlavə vaxt ona təyin elə, oynat da, oynat ki, bu sağ ayağına padyom deyil, yan deyil, bir bəzi qudarlar var da, o fırlatma toplar var, o kurçunu deyilər üstündə. Bunun hamısı uşaq bilməzsə, futbola oynatmaq düzgün deyil. Mən baxıram, bilim, uşağa gərək bezilsin futbolçu, topla işləsin, ancaq futbol vermək olmaz. Ona da mən daha indi Allah qoysa affada iclas olanda deyəcəm. Otururum da burada. Çağırırlar da iclaslara sizi. Yəni sizə olan reaksiyonu necə? Çox olsun şu an. Küsmüşdüm, gedim. Niyə küsmüşdün? Mən Pevriz Azərbaycanın dünya çempionatına çağırmışlar ki, komanda yiyib, dün Bakıda. Onu, U17, 10 deyirsiniz. Onu mənə qoymuşdu, Yatxan Məhmədov. Mən də gəldim, turnir keçirdim. 60 tane çox futbolçu gətirmişdim, 120 nəfərə yaxın. Oynadılar, elədilər, oradan seçdilər, bəzilər. Mən dedim, bunlarla bir dünya çempionatında oynaya bilmərik. Mən öz oyuncularım var, hansı ki onlar oynayırlar, uşaqlıqda. Hamısını vermişəm. Siz deyənə qulaq asmadılar? Məni dedilər, arxayın olsansan, özə affamın işçiləri, adlarını da deyə bilərəm. Kimlər mənə dedi ki, gəl, turnir. Mən getdim Rusiyaya, Rafi Əlizadə mənə Neftçidə oynamışdı, futbolçu var. Dina komanda, Dina Rami mənə 6-8 futbolçu lazımdır. Heç onunla Azərbaycan yılması çempionatda, Bakıda dünya çempionatında yaxşı oynayaq. Dedim, minimum 1-2-3-4 tutacaq. 8 dənə oyuncu verdi, dedim, hələ seçəcəm, oradan 6-sını saxlaya bilərim. Sonra getdim Ukraynaya, Ukraynada Məhərrəmov var, Vladimir Məhərrəmov, Azərbaycandır, amma Bakıda Azərbaycan dilində bilmir. O da mənə 8-10 verdi, Ukraynanın 2-ci yılma komandası.